Tiblisidə Gürcüstan parlamentinin binası qarşısında Qarabağ separatçısı Mixail Avagyana büstün qoyulmasına etiraz olaraq azərbaycanlıların və gürcülərin birgə etiraz aksiyası keçirilib. Aksiyada azərbaycanlı gənclər, tələbələr və iş adamları ilə yanaşı gürcü gənclər, politoloqlar, Abxaziya müharibəsinin veteranları da iştirak ediblər. Etirazçılar əllərində Azərbaycan və Gürcüstan bayraqlarını tutublar. Onlar bildirib ki, Mixail Avagyana büstün qoyulması Azərbaycan-Gürcüstan münasibətlərinə xələl gətirmək məqsədi ilə ermənilərin həyata keçirdiyi növbəti təxribatdır. Aksiyadan görüntüləri təqdim edirik. Hər vaxtınız xeyir, əziz izləyicilər. Hazırda Tiflisdə parlament binasının önündə Azərbaycanlıların etiraz aksiyası baş tutmaq üzərədir. Etiraz aksiyası nədən ibarətdir? Etiraz aksiyası Azərbaycan və Ermənistan müharibəsi dönəmində iştirak etmiş Mixail Avagyanın Halkalakidə qoyulmuş büstünə etiraz olaraq Gürcüstan azərbaycanlıları və bir qrup azərbaycanlıların burada etiraz aksiyası baş tutmaqdadır. İndi hal-hazırda aksiya baş verir. Aksiyanın məzmunu nədir? Aksiya, bildiyiniz kimi, keçənlərdə separatçı teröristlərin bir dənə daş yığıncağını qoydular şeyə. Mən bunlar daş yığıncağı deyirəm, abidə deyənmərəm. Çünki teröristin abidəsi olmaz. Daş yığıncağını qoydular, biz onu protest edirik, Gürcüstan Türklər olaraq. Deyirik ki, Avakyan bir qatildir. Bizim canlarımızı Qarabağda, Xocalıda canlarını alıbdı və düşünürük ki, Avakyan eyni zamanda Gürcüstan torpaq bütünlüyü üçün can verənlər olaraq buna yol verməyəcəyik. Bu daş yığıncağının qaldırılmasına qədər bu aksiyalarımıza devam etdirəcəyik və gərəkdiyi zamanda mahkəmə edə bildik ki, nə qədər bu konstitusional bir şeydir ki, Bir də üzr istəyirəm, qeyd olunub ki, bu şəxs, yəni bu Mixail Avagyan, həm də bu Abxaziya döyüşündə də... Zamanda bu Abxaziyada polis, milisiyada işləyirdi, Sovetlər zamanı. Ondan sonra Baqramyanla əlaqəsi olduğu söylənir. Baqramyanın batalyonundan şəkillər də var. Burada var belə bir məlumat ki, Abxaziyada döyüşüdür. Aksiya haqqında danışıb, canlı yayımdır, hal-hal-hal. Mən Sevinç Ümmətova, aksiyanın təşkilatçılarındanım. Deməli, Xalqalakidə qoyulmuş Mixail Avagyanın heykəli biz gənclərin etirazına səbəb oldu. Hansı ki, bugünkü günü məqsədimiz ondan ibarətdir ki, Xalqalakidə qoyulmuş heykəlin dövlətimiz tərəfindən tez bir zamanda götürülməsidir. Çünki biz belə düşünürük ki, separatçı birinin Gürcüstan dövlətində heykəlinin qoyulması heç də xoşa gələn bir şey deyil. Başqa əlavəniz var mı? Başqa əlavə edəcəyim bir şey yoxdur. Belə deyək də, sona kimi, yəni bu büst götürülənə kimi davam edəcək, siz bu? Bəli, sona qədər mübarizə aparmağa, belə deyək, niyyətliyik. Hansı ki, belə düşünürük ki, tez bir zamanda bu heykəl götürüləcəkdir. Bir təşkilatçı olaraq, bilirsiniz, məsələn, nə qədər insan təxminən iştirak edir aksiyada? Haradasa da... Düşünürük ki, 500-600 nəfər iştirak edəcəkdir. Aksiya təyin olunmuş aksiyadır, icazəli aksiyadır. Təbii ki, günü biz narazılığımızı bildirməyə gəlmişik. Yəni ki, axı kələkdə o erməniyə qoyulan abidə, erməni elə belə adi erməni yox, yəni separatist olan bir erməni. Xocalıda vuruşmuş bir erməni, Abxaziyada vuruşmuş bir erməni gürcülərə qarşı, Xocalıda azərbaycanlılara qarşı elə bir adama heykəl qoymağı, elə bir adama simvollaşdırmağı bizim hamımıza təsir edir. Yəni bu bizim dostluğumuza da, yəni gürcü-azərbaycan dostluğuna da xərər gətirir və büyükü narazımız əsas elə büyükü hakimiyyətdəndir. Büyükü hakimiyyətdəndir ki, siz bu dostluğu, yəni saxlamışsınız, yəni dədə-babadan qoyulmuş, fundamenti möhkəm olan bu dostluğu bu gün laxlamaq üzrədir. Bu gün laxlamaq üzrədir, çünki
həm Azərbaycan tərəfinə münasibətlər pozulur, həm burada yerli azərbaycanlarla yəni dostluq pozulur. Biz də buranın vətəndaşıyıq və bizim də fikrimiz qeyd alınmalıdır. Biz də fikrimizi deməliyik. Olmaz. Biz elə bir heykəl qoysaydık, elə bir insanı heykəl qoysaydık, təbii ki, bunlar icazə verməzdir və incəyərdilər. O yüzden aramızı bildirmək istəyirik ki, bununla necə olur ki, devlətin xəbəri yoxdur. Necə olur, devlətin xəbəri yoxdur. O, yəni, mümkün olan bir şeydir ki, devlətin xəbəri olmuyor. Oradakı parlament üzvləri iştirak edir, orada deputatlar iştirak edir, Ermənistanın Gürcüstandakı səfiri iştirak edir. Bunu bu xəbərsiz ola bilməz. Yəni narazımız budur yəni. Bu dostluğa gəlin dostluğu bir tərəfli yox, iki tərəfli eləyək. Dostluqsa həqiqi dostluq eləyək. Bəlkə kiçik bir dostluq eləyək. Yoxsa elə sən mənim dostumsan deyib mən deyən olacaq, mən deyən olacaq. Xeyr, mən də bura vətəndaşıyam. Mən də deyən olmalıyam. Bu bir narazılığımız. Salamun aleyküm. Aleyküm selam. Hazırda mitingdir. Mitingi ne için gelmişsiniz? Bu mitingi Akalkalaki bölgesinde kurulan o caninin, heykelinin derhal sökülmesi için halk buraya toplaşır. Haradan gelmişsiniz? Marniolu rayonundan. Əlavə bir fikriniz ne demek istediniz? Azerbaycanlılar için. Əlavə fikrimiz budur ki, yani o caninin heykelini söktüler burada. Onun kimi tipli provokasiyalara yol vermesinler. Onların istədikləri öz necə deyək, zillisən. Onların fikirləri bu ölkəyi də qarışdırmaqdır. Dələsərək gəlmişsiniz hər halda. Hə. Gəlmişik ki, sülh yolundan onu söksülər. Bizim yəni başqa deyəcəyimiz ayrı heç ki istəmirik hakimiyyətdən. Bir tək onu söksülər o heykəli. Bizi qıcıqlandırır bir millət olaraq, bir türk olaraq, bir azərbaycanlı olaraq o caninin heykəli bizi qıcıqlandırır. Bu cani tək Azərbaycanda vuruşmuyor. Gürcüstanda, Abxaziya tərəfindən Gürcüstana qarşı da vuruşur. O nəinki Azərbaycanın, o cani hətta Gürcüstanın da düşmənidir. Gürcüstan öz düşməninin heykəlini öz torpağında qoymada icazə verir. Bu... Hər adama yerini soruşur. Bugünkü aksiyayla bağlı onu deyə bilərəm ki, bugün millətimiz bərabər olmalıdır. Çünki bu, belə deyək ki, biz bunu qəbul edə bilmərik bir azərbaycanlı olaraq, Gürcüstan azərbaycanlıları olaraq. Çünki hansısa bir, belə deyək ki, soyqırımda iştirak etmiş bir şəxsin heykəlinin Gürcüstanda qoyulması olduqca üzücü, acınacaqlı bir vəziyyətdir. Və buna biz səs çıxarmalıyıq, etirazımızı bildirməliyik. Çünki biz Gürcüstan vətəndaşları olaraq belə bir heykəlin qoyulmasını, Gürcüstanda qoyulmasını heç cür qəbul edə bilmərik. Belə bir heykəl qoyula bilər Ermənistanda və yaxud da öz ölkələrində qoysunlar. Belə bir öncəliklə bu məsələnin gürcü dostlarımızla heç bir əlaqəsi olmadığını düşünürəm. Bu məsələ biraz daha çox necə deyirlər, siyasi bir məsələdir. Yoxsa yerli əhali gürcülərin özləri heç də bu heykəlin qoyulmasına bir mənalı yanaşmır. Onlar da qəbul etmir, onlar da etirazını bildirir. Gürcüstanda niyə belə bir şəxsin heykəli olmalıdır? Yəni onlar da qarşıdırlar. Ən azından mənim tanıdığım dostlarım, qonşularım, yaxın gürcü dostlarım hər biri qarşıdır ki, Gürcüstan torpaqlarında belə bir şəxsin heykəli, belə bir insanın heykəli qoyulmamalıdır. Yəni onlar da qarşıdırlar. Murat Маркулия, доктор исторических наук, профессор. Я потому что здесь, на моей земле, в Грузии, поставили памятник террористу. Человеку, который убивал азербайджанских детей, женщин, стариков. Да? Как можно поставить такому человеку памятник? Я понимаю, если бы он был поэтом, писателем, да, проблем нет, можно ставить. Но
человек, который убивает детей, убивает женщин, убивает. Причем тут Грузия, и почему его памятник должен быть вообще в Грузии находиться, да? Поэтому пришел выразить свой протест. Надо демонтировать этот, как его сам, памятник, безусловно. Если Грузия будет в таком духе продолжать, то можно и памятник Бин Ладену тоже поставить, или Адольфу Гитлеру, да? Вот, и поэтому общественность возмущена, требуем демонтирования памятника. Etirazımız bu gün aksiya yığışmaqda, mən bu aksiyanı təşkil edirəm. Məqsədimiz Azərbaycan xalqı ilə Gürcüstan Gürcü xalqı arasında xələl gətirər. Ona zərbə vurmaq, dostluğa, keçmiş gözəl dostluğa, keçmişlərdən bu günə davam etdi dostluğa xələl gətirən bir büstün götürülməsini tələb etmək. O büst, o insan ki, o büstü qoyulubdur. 90-cı illərin əvvəllərində Xocalı soyqırımında, Qarabağ vuruşmalarında Azərbaycan xalqını qanına qalqan edən bir insandır. Bax, bu üslub olan insandır. Abxaziya vuruşmalarında, müstəqilli Abxaziyanın torpaqları, Gürcüstanın müstəqilliyi uğrunda vuruşmalarda Baqramyan adına batalyonunda Gürcü xalqına güllə atıb onu qanına qalqan edilmiş bir insanın heykəlini götürülməsi. Bu heykəlin qoyulması, bu iki xalqın keçmişdən bu günə qədər davam edən dostluğuna xələl gətirmək deməkdir. Azərbaycan Respublikası bizim ana vətənimizdir. Gürcüstan Respublikasında yaşayan rahat vətəndaş olaraq burada əsgəri hər vətəndə geçmişik. İcazə vermərik burada hansısa bir erməni Azərbaycan qazisinin Şuşada körpələrin ölümündə, qadınların ölümündə iştirak eləmiş bir ermənin heykəli qoyulsun. Və o baxımdan da bu Gürcüstan Respublikasında qazinin neçədən Gürcüstan özür deyil. Və Abxaziya döyüşlərində qatil olduğu bəllidir. Ona görə də biz icazə verməliyik. Gürcüstan Respublikasında elə bir insanın hansısa bir ermənin gəlsin, heykəli qoyulsun. İnşallah bizim bura yığışmağımızın yeri yoxdur. Biz Axalçələyə getməliyik. Axalçələyə bu heykəli dağıtmalıyıq. Öz heykəlimiz var idi, Nərimanov heykəli. Yəni o heykəli bizə bu gələn prezident çox gördü. Yəni ki, bu belə çıxır ki, yəni millət söhbəti gedir də. Yəni bizim heykəli indiyə kimi neçə prezidentlər gəldi? Neçə prezidentlər gəldi? Heç kim bu hərəkəti eləmədi. Bu gələn indiki prezident elədi. Yəni bunu bizim belə şeyə qarşı etirazımız var da. Yəni bu alınmayan bir şansı niyə edirlər? Yəni bax budur bizim. Məsələn, bura yığılmaq, toplanmağımız məsələn millət qeyrət söhbətidir. Yanvar ayının 20-sində Gürcüstanın Axalçalak rayonunun Buqaşen kəndində bizim ərazimiz olan Abxaziya və qardaş ölkə Azərbaycanın Dağlıq Qarabağ münaqişələrində iştirak etmiş separatçı Mixail Avagyanın abidəsi ucaldılmışdır. Bu heykəlin ucaldılması həm ölkə daxilində böyük münaqişələrin, həm də qardaş ölkə Azərbaycanla münasibətlərin pozulması yolunda zəmin yaradacaq. Bu aksiyanı təşkil etməkdə isə məqsədimiz ölkəmizin vətəndaşları olaraq separatçı bir şəxsin adına heykəlin yüksəldilməsini kəskin şəkildə qınamaqdır. Gələcəkdə bu münaqişələrlə üz-üzə qalmamaq üçün dövlətimizdən tez bir zamanda bu abidənin götürülməsini tələb edirik. Bu cür aksiyalar ölkədə baş verən hər hansı bir hadisəyə reaksiya bildirmək, alternativ mövqe sərgiləmək bizim xalqın
bir milli azlıq kimi varlığımızdan, aktivliyimizdən, Gürcüstan dövlətçiliyimizdən, bağlılığımızdan və ölkənin sağlam vətəndaş olmağımızdan xəbər verir. Bu aksiya bizim konstitusiyon haqqımızdır. Bildiyiniz kimi, Axalkalakidə qoyulmuş Mixail Avadyanın heykəli Gürcüstanın qonşuları ilə neytral dostluq münasibətlərinə zərbə vurur. Bu kimlərinsə provokasiyasıdır. Bunun nəticələri müxtəlif etnik azlıqlardan ibarət. Gürcüstan üçün xoşagəlməz hadisələrin fazla öz demokratik siyasi, tarixi və Avropa dəyərlərinə daha çox yaxınlığı ilə seçilən Gürcüstana bu cür ayrı seçiciliklər ən böyük mütəffiqləri olan Azərbaycanın torpaqlarının itirilməsində qanlı əli olan birinin heykəlinin qoyulması yol verilməzdir. Bu demokratik Gürcüstanın beynəlxalq dünyadakı imicinə ciddi zərbədir. Əxlaq güvəni məqobari Benok Asimovik ADP tartılar qamçıqadır. Ülisal Nebit, Ülisal Ülisal, Soyudar Basal Mövüt Xalim, Sağal İzəyəmsda, Maçandina Şöləbiz, Əsalxı İsalxı Yarabəliz, Tüyə Biyə Uqoyə, Samartiyan Öbüs Üzüyü Büzüya, Şönət Soret, Akı, Samartiyan Öbüs Üzüyü Var, Teşekkür Ebilebi. Didim Adlova, Qolas Mövüt Xalim Üstüyüz, Qarsak Utrebulim Adlova, İma Xalqaz Deb Üstüyüz, Romlen Mas, Organize Bagavuk Etesam, Akciyaz, İma xalqaz deyil, problemə biz sariyan, tavizbat muazırıq nəbi, da saxəmçı problemat muazırıq nəbi. Təhəsə saxalqaz dəyil, açın ubiyyələm sürəm, separatist, terrorist, zəqiliz dadqıma, aris, kuvvetnist, saziyanı, da miqvaçın yarım asəvə, terrorist, zəqiliz dadqıma, nişnavs asəvə, avakiyanisa da, qaçıravatan, otxozoriyasa da, tatmaşulis, Kulələbiz zəqiliz dadqımasını işinəvs, Radiyan, Otxozoriyaz, Tadunaşulis, Kulələbi Asəmi Sakatelos, Territoriyonu Tənabristis Məbzoli Xalqis, Kulələbiz Zustad, Separatistə biyariyan. Separatistə üzgədə zəq sarı duamən. Qamdəni mədristin, mediyas taşımalı başı, qavrsəldə informasiyarım, marnı uşiz dğaz, Arabaqşı Məbzoli, Qmiris zəqili. Eytinamında bir çölət. İz qaçı, iz qmiri məqduda teritoriyonu planobisdiniz. Tavis kuekniz məcəsiz zolaşı dayı upaday sariz qmiri. Maqram, separat isti, veriksin bak qmiri da vəz dayı tməvə maqaz maqiz zəgili. Amidom, çünki də vətxilak va protestə damzəgiz, da permanent ola çavadayı damqor aksiyasa, da ayıqon iz zəgili. Ez zəgili, xəsus tutko, takatoloşi, etnik uzapiris verəbaz. Niyadək sunuzat, ev suyuqat, Sadiq Oves, Niğaz Şaxalyan Nefsada Mağda Guvar Muazırını xalas. Amidom, çöğün xeyli sürülə bas, min vartav. Ağ çöğün şeyno pislukan tüqom xalas, min vartav durum. Qadad qas, nabicid da ata amoqtes eris konsolidasiya. Amsak mitkide, daxiliça erfi, erti tüqüyü, sinə sağar şeyno dapire evi, txeli şov utko. Terörist tüqüyü, sila qağazına danarçen tüqa temiz. Dedim aldım. Mənim əzizlərim, mən çox şadam ki, bugünkü aksiyanın təşkilatçıları sevinç kimi gənclərdir. Biz yaşlılar, biz ziyalılar, həmişə ömrümüz boyu, həyatımız boyu Gürcüstanın patriotu olmuşuq, bu ölkənin əsl vətəndaşları olmuşuq, hamımız buna cəhd etmişik. Mən sevinirəm ki, bizim Azərbaycanlı soydaşlarımız olan bu gənclər də bizim yolumuzu layıqlı davam etdirirlər. Bu aksiya ilə bağlı, bu aksiyanın əslində kökü biraz dərinlərə gedir. İndiki iqtidarın bəzi səhifləri olur. Hələ mən 2014-cü ildə bir məqalə yazmışdım ki, ayrı seçkili edənlər. 2013-cü ildə biz Gürcülərin son şansı adlı bir məqalə yazmışdım. Oradan mən demişdim, üzümüz kuruşdum bu iqtidara. Bu Gürcü Arsulun partiyanın lideri İvan İşlet üzümü demişdim, o bir söz demişdi ki, mən istəyirəm bir Azərbaycanlını nazir təyin edəyəm.
Ben orada yazmıştım ki bize minnet koymayın. Bize layıklı olan kadrımızı layıklı olan olduğumuz yere koyun. 2014 yılında Ahal Kalapi'den Meriye Namizet Ermeni verilenden Marnol'dan daha doğrusu Marnol Namizet gözü verilenden ondan yazdım ki ayrı seçkili edenler sizsiniz ayrı seçkili edersiniz. Bu millet arasında ayrı seçkili etmeyin. Hemen bu olayın neticesiydi ki bugünkü günü bu iktidar o kadar üz verdiler ki bizden üz verdiler ki Ermeniler bugünkü o teröristler Bukaşin kendinde üz koydular. Bu hemen bu ayrı seçkiliğin neticesidir. Biz bu şey için ölüme gitmeye hazırız. Mogę sam robić tego wrywu. Martwa się dres. Pierwandeli akcje martwo azerbajdżanni chalki sakmera. Jest aby skakuli sakmeca. I mi to wrywu. A waki anwa. Robili cipso do azerbajdżanni chalki cinamde. Tak oca i kane bi, bałszwe bi, mochuce bi. Tak taka pioduszy da odgiet zegli. My armici. Terrorist rodzic utkał bym zegs. Pilna deli zegli da utkał maszyn gwerti. Ale my tam się chowasi, a się aż i leba. Როგორ იქნება თუ ვლადისლავ არჩევანს ზეგნი დაუდგან აზერბაიჯანელი მება ბაკოში ლენგორანჩი თუ განჯაში რა სიტყვის აზერბაიჯანელი ხალხი ასე რომ ჩვენ ვაპროტესტებთ იმ პროვოკაციას რომელიც მოსკოველებმა ჩაიდინა ვიღაცას ძალიან უნდა რომ აზერბაიჯანსა და საქართველოს შორის კონფლიქტი პოლიტიკური სიმწა ორივე ერის ამას არ დაუშვებს არასდროს გაუმარჯოს საქართველოს აზერბაიჯანის მეგობრებას გაუმარჯოს Aziz dostlar, güzel kardeşler, güzel insanlar, aziz Gürcü halkı, aziz Azerbaycan halkı. Bugün kadın turistler, Kafkaz'ın medeniyet merkezi olan turistler yarışmamızın esas sebebi Azerbaycan'da Xocalı hadisesinde Azerbaycanların kanını, elini kanını batırmış. Abkhazya'da Bagramyan batalyonunda vuruşarak Gürcü halkının kanına kalpan etmiş bir insanın heykeline kadardı. Bu insanın, böyle bir separatist insanın heykelinin doğurması ondan sonra yol vermiyorlar. Çünkü bizim dostluğumuz kadınla nesirler boyu Gürcü-Azerbaycan dostluğu bugüne kadar devam ediyor. Ve devam edecek. Bu kırılmaz tellerden bağlıdır. Nizami Şotan'ı sallaya kadar ne olur mu? Katiyen olmaz. Kanın canımız olan Gürcü devletin bizim başımızın uzağıdır. Gelin bu devletimizi geliştirin. Devletimizi inşaat ettirin. Separatizme yol vermeyin. Dostluğun kırılmasına yol vermeyin. Yaşasın Gürcistan Azerbaycan Respublikaları. Yaşasın Gürcü Azerbaycan halkı. Kırıl olsun halkımız. Bugün salı mevbit. Dego brevo. Akka musulle biz. Naat komsalvat teyps mevbirde ama defu etan. İbe vertkıl. Unda gavimeorot da davafiksirot rom chven ak shevikribet ara imdom rom gavaprotestot somekhi adamianis zeglis dadgma ak aris laparaki separatizmze akedan zalyan akhlos udgas zegli frunzik chians da mer gamigia romelim azerbaijanis gavaprotestebios es rodisme an katvos am zeglis dadgma aris separatizmis tsakhezeba რაც ყოველდღე დაუშვებელია, მითუმეტეს რომ საქართველოს ისევ როგორც აზერბაიჯანს აქვს სეპარატიზმის ძალიან სერიოზული პრობლემა. ეს არის რა თქმა უნდა კარგად დაგეგმილი პროვოკაცია პირველ ყოვლისა რუსეთის მხრიდან, რომელსაც მე მჯერა რომ არც ქართველი და არც აზერბაიჯანელი ხალხი არ აყვება და არ შეასრულებს იმ მიზანს, რისთვისაც ეს პროვოკაცია დაიგეგმა. გაუმარჯოს ჩვენს მეგობრობას, ქართველებს და აზერბაიჯანელებს. Yine sağ olun gelmeniz için. Bir daha hatırlatayım ki bizim aksiyanın meksedi heykelin kaldırılması tez vakitte. Biz bu aksiyalara devam ettireceğiz. Yani şeyin heykelin kaldırmasına kadar devam ettireceğiz. Biz burada bugün gözlerdik ki içeride oturan milletvekillerimiz de burada oluydu. Öz mevkilerini gösterirdiler. Ancak maalesef necə derler, sapı özümüz olanlar da elə bu işte belki de parmaklar var. Bugünden de yekunlaştırarak aksiyamızı herkese teşekkür ederek
yol maşınlara mani olmadan yavaş yavaş sağ olun. Çok sağ olun. Bir diğer görüşe kadar. Yakın zamanda inşallah gene ilan edileceğim. Verdim. Buyursun. Yok dediler milletvekilleri burada da yakın saymadınız, görmediniz. Primer ikişi meyme matluba minde oturatak. Verti Thomas minde saludanas minde oturat. Çeni şuridi mokluyuz, mamuyuz. Patron David Sanariyiz. Malkas maçak ver, çarikal şuriz. Ramdeni metveye, eseni adamiyeni Rusnavili skuçazere. Amsat size işi. Me didi matluba minde oturat veren. Da me rogoz Azerbaycaneli. Da ekibi kartveli var. Sakatveloları çemiş Samşoglu. Da Samşoglu işi, Sakatvelo işi. Teröristin tekini sat geliyor yani. Eşveli Samşoglu var Sakatvelo. Sakatvelo 30% teritoriyana yakup veriyor. Esna, İgo Misan Mimar Tuli provokatsiye Sakatvelo sinamdık. İmidom çöğün top, avutsirevler. Al mokle periyor ki, es tekilsin demontajı. Es çemik tomla, es halkist tomla hari. Es çemik vertiyar, çemik kartveli tümebi. Da Robert Antmayk nişvildi. Da ve ara var Sinan'daki, Rogers Azerbaycan'ın kartları sonra bir amkla etmiş bir lebi var. Daha çok kemiz mi bu? Böyle de ayrı provokatsız gareşi. Sakatveloz, Zeliniz Gatsı'nda Mart'ta kartları kalkıp Azerbaycan'ın sonra biz bir mokla amkmitsiz kartları biziz, amkmitsiz teritoriyiz kartları biziz. Sana dediğim madbubu minda. Aziz benim vatandaşlarım, aziz benim kardeşlerim. Gürcistan torpağında separatçısı yok diyeyim. Gürcü Azerbaycan halkının dostluğu illerden, minillerden gelir. Ve hiç kime icazı vermek ki. Kimse de burada separatizm yaysın. Şöyle Sadıkovlar kimlerine icazı vermek ki. Hansısı da bir lozukla çıkış etsin. Ve Söğüt Sadıkovlar kimi, Çakalen kimi, Amagen kimi insanların yederi olmalı Gürcistan'a. Eşk olsun Gürcistan Azerbaycan dostluğuna. Eşk olsun Gürcü Azerbaycan halkına. Çok sağ olun. Damar Robert Mogesal Lövit. Evvelik şimdi David Tatmanas Madlova. Ram Kansmimart Kart Asetik Etili Gant Ovebit. İtit Ram Çön Ak Evfit Pistan Moğlu Başıt Gavar Meda Zaza Baton Zaza Dame. David Hout Amkiniz Dan Moğlu Başı Samart Uyanovas. Suas Arapers. Gevandel Gres Tön Akciyasından Dak Avuşrebit Martlaç davimatepti ertor sitkos. Şeyizle barusets atkobdes es, me amaşı dartmune buli var kartveli da Azerbaycanil halki, amas ar da uşöz. Çuen sakartvelu şumat kovrebeli halki, muslimi eronebiz halki, kovrebiz mutge var ki sakartvelos halki skvertik, da vik nebit kovrebiz, polot erti samartliyani gizit. Ek son ima damianis zeglis dagma es marta arali art son hebisa da art Azerbaycanale bis imati is iniciativa arali ak satavis satavis udgas vilas is etin nadirala visas at hot robots kartel epsta Azerbaycan erşi ragatsa gamoyutuyos is eti rame maram çuen ertat karteli erida çuen ertat magaz arda uşuet Çen saçın ağamda go, sayırtot, aravisi, araguat, art Somehi halkes, art Azerbaycan halkes, sayırtot, evseo kontinentten art erstan, çen unda vipot, unda vitholot erstat, megoprula zmuratta, ovelpik unda dautet, erstmanet güvertşi. Ez rats kıteba, ez ari, dalaç sibindure politikos nazili, varan çen halkma. Halkma unda vitodetro, ertmaneci unda dautet güvertita, ertmaneci unda set pativi. Mağlup. İndi ise bizim parlamentin deputatlarından Savalan Mirzeyev'i davet edirik. Yoktu. Ruslan Hacıyev'i ve Mahir Derziyev'i.
Odura baxıyor, odan mı akış, odan baxıyorlar. Belə başa düşdük ki, bizim deputatlar yoxdur burada. Sadəcə Azər Süleyman. Hörmətli vətəndaşlar, çox sağ olun gəldiyiniz üçün və aksiyamızın məqsədi ümid edirik ki, çox yaxında bir nəticə göstərəcəkdir. Təşəkkür edirik.